Ve işare verildi. Rüstem Mezade'nin tokunuşuyla bu maç start götürdü. Saif topu kabul etti. Ötürmesi çerme meydançasında tehlikeli olabilir. Kapı karşı gönderilen top Eldar Guliyev. Kapı karşı daha bir ötürme ve son anda topu kapı xəttindən demək olar ki uzaqlaşdırır Qəbələ futbolcuları ve təhlükə sovuşur. Ötürməsinin karşısında son anda müdafiəçi aldı. Gəlin təkrara baxaq. Eldar Guliyev heç kim onu nəzarətdə saxlamır ve kapıya paralel etdi. Həll edici rol oynayır. Ama Qəbələnin həmləsi devam edəcək. Osama Xalayla, Xalayla sıyrılır çantakiyasından zərbə mövqeyini çıxa bilərmi? Tettenin zərbəsi və top kapıdan az fərqli yan keçir. Tette ile oynadım. Daha doğrusu Azaya ile üzü istedim. Yavya Kakpo. Sol cinaha Ürfan Abbasova ötürmə. Ürfan sağ ayağına çekti. Topu zərbəsini indirdi. Ve Thiago Silva topu ele geçirir. Cibrila topu aldı. Bilal Oşeriyadan ve sürat yığır. Zirənin əksi cumu Eldar Guliyev. İsa Cibrila. Cibrila zərbəsi. Ve son anda Lukas Afriko. Yox, İlkin Qırtımov. Ve indi növbəti korner, növbəti standart vəziyyət Qəbələn qapısı karşısında top geldi qapı önünə. Zərbə qapıya və Rəşad Əsizli topu ələ keçirir. İssa Cibrila. Qayda pozuntusu orada yox idi. Qismət Aliyevin ötürməsi qapı karşısına. Ruan Renato'nun zərbəsi başla. Dəqiqə alınmır. Meydan mərkəzi yaxınlığında İlkin Muradova qarşı köbut oynamışdı. Fit səsləndi. Zərbə canlı sətdən top istiqamətini dəyişir və İlkin Məsivin qərarı nədir? Penalti nöqtəsində göstərdi mi? Yox, əksinə Zirə futbolçusunun 50 oynadığına işarə elədi. Baxaq, bax, burada nə baş verdi? Axırıq, Renato qaydanın pozur. Hansı halda 50 oyun sayılır, hansı halda sayılmır ve İlkin Məsivi özü monitorda indi epizodu izləmək ve qərar vermək şansı elde edir. Məncə penaltinin təyin olma ehtimalı çox yüksəkdir bu epizodda. Açıq-açıq İlkin Məsivi qərarını verdi, penalti nöqtəsini göstərdi İlkin Məsivi uzun sürən yoxlamalardan sonra. Yani bu rakursdan hər şey çox aşkar görünürdü. Qəbələnin qapısına mövsümdə ilk dəfə penalti təyin olunur. Bit səsləndi. Qismət Aliyevin zərbəsi və hesab açılır. Zirə Qəbələ ilə maçda hesab açır Qismət Aliyevin sayəsində və Qismət bu qola sevinmir. Əlbəttə ki, doğma komandasına qarşı oyunda fərqləndiyinə görə məhz Qəbələnin yetirməsi Qismət Aliyev Zirəni hesabda önə çıxarır. Zirə Qəbələdən üstünüydü. Yəni ən azından istək baxımından, hücum etmək istəyi baxımından. Və dərhal dəyişirlər Zirənin heyətində Eldar Guliyev meydanı tərk edir. Onu Andrey Lukovic əvəzləyir. Daha bir əvəzetmə yenə də mərkəzdə. Bu dəfə İlkin Muradovu Rəhim Sadıxov dəyişir. Səcibrilə ötürmə Rəhim Sadıxovun zərbəsi yaxın məsafədən dəqiq olmadı. Heç içəyə razılaşmalı olmuşdu. Zirənin cümlü sağcını atdan Qismət Aliyevin ötürməsi Rəhim Sadıxovun başla zərbəsi. Çox yaxşı mövqeydən zərbə indirdi Sadıxov amma qapını dəqiq nişan ala bilmədi. Daha 3 futbolçu yaxınlıqdadır. Bit səsləndi. Lukovicin ötürməsi birbaşa topu qapıya fırlatdı amma Rəşad Əzizli səhvə yol vermədi. Bir qədər əvvəl Rəşad Əzizlinin komandasını qoldan xilas etdiyi epizod Andrey Lukovic fərqlənə bilərdi. Məqsəd İsayev. Ötürməsi qapı qarşısına. Topu heç kimə dəymədən meydan tərk edir amma çox kəsərli ötürmə edilmişdi İsayev tərəfindən. Cərmə meydançasında. Bu isə son epizodun təkrarı. Məqsəd İsayevin qapı qarşısına ötürməsi. Nəzarətsiz, tamamilə nəzarətsiz topu qəbul etdi. O zaman da oyuna sonradan daxil olmuş. Ümumiyyətlə, ötən mövsümün ən yaxşı Joker idi Ülvi. Görə bu maçdan hansı xeyri verə biləcək Qəbələyə Mələki Gilad Abramov. Burada Bilal Avaşeyri yerə paslaşdı Gilad və qapının yaxın küncünü nişan almışdı. İlk baxışdan açığı elə təsirat yaranır ki, top qapıyı geçsədi Thiago Silva çatdırmaya bilər. Uzun ötürmə irəli Ülvi İskəndarov başı üzərindən top keçdi. Osama Xalayla yerə yıxılır, hakim davam deyir. Bərməz Ruanla mübarizə aparırdı Xalayla. Yəni baxaq. Topu Ruanın baş üzərindən aşırdır.
Arxasında müdafiəçi var. Çiyinlərindən asılıb qalıb müdafiəçi. Geriyə ötürmə. Murad Musayevdən ötürmə. Başla zərbə! İzləyirik hələ ki Qəbələnin hücumlarını, səylərini. Ötürmə gəlir Asif Məmmədovdan səhifə yol verir. Tiago Silva başla zərbə. Qapı boşdur və son anda müdafiəçilərdən biri topu boş qapıdan çıxarır. Çox maraqlı hadisələr. Zirənin cərmə meydançasında cərayin edir bu dəqiqələrdə. Bir qəbəlki epizodun təkrarı Lukovic komandasına canlı tədbirdə. Və belə də olur. Elçin Məsivin final futu Qəbələnin məğlubiyyətini rəsmiləşdirir. Qəbələ sonuncu pillədə 13 turun yekununda yer alacaq. Zirə isə 27 xalla lider mövqeyində turu başa vuracaq.